Azərbaycan Respublikasında nə qədər müharibə veteranları var? Onların sosial durumu necədir? Azərbaycan Respublikasında bugün rəsmi olaraq 70 min civarındadır veteran. Amma mən lap açıq danışım ki, bu 70 min veterandan əslində təxminən yarısı saxta veteranlardır. Heç bir döyüşdə ümumiyyətlə olmamış veteranlardır. Amma ümumiyyətlə götürəndə vətən uğrunda canını qoymuş, vuruşmuş, çox döyüşlərdə iştirak etmiş veteranların durumu yaxşı deyil. Yumşaq desək yaxşı deyil. Yəni hökumətin qayğısı necədir? Onlara sosial yardımlar verilirmi? Pensiyalar verilirmi? Pensiyalar Qarabağ əhalilərinə verilir. Veteranlara isə 55 manat müvafiqət verilir. Veteranlara ümumiyyətlə lüqot filan belə şeylər yoxdur Azərbaycanda. 55 manat cəmisi onlara verilən o kommunalların əvəzinə verilən müavinətdir. Müharibə əlilləri nə qədərdir ölkədə və onlara nə qədər müavinət verilir? Bugünlər Azərbaycanda müharibə əlillərinin sayı 12 mindən bir az təxminən çoxdur. Onlara belə götürəndə orta 3 qrup müharibə əlilləri var. Birinci, ikinci, üçüncü qruplar. Deməli, ortasını götürək. İkinci qrup Qarabağ əlli alır dövlətdən 165 manat. İndi son ayda 10% qaldırıldı. Bu da ondan əlavə 143 manat prezident təqaüdü verilir. Yəni bu da təxminən eləyir 300, ikisini birləşdirəndə aylıq 325-330 manat. Bu yəni sosial qayğılarını qarşılaya bilirmi bu pensiyalar? Yox, təbii ki qarşılaya bilmir. Bu pensiya təbii ki 330 manatla insan ailəsini və yaxud özünü dolandırmaq bu bir desəm ki mümkündür, bu lətifi oxşayar, gülməli çıxar. Bu mümkün deyil. Yəni çox çətindir. Hansı Qarabağ əlliləri ki var, hansısa şirkətlər onlara yardımlar eləyirlər. Məsələn, bizim də təşkilatda Qarabağ əlliləri çoxdur. Onlara da hansısa şirkətlərə müraciət etmişik, onlara bəzilərinə aylıq, bəzilərinə necəsə yardımlar eləyirlər. Bax, bu vəziyyətdə Qarabağ əlliləri vəziyyətdən belə çıxırlar. Müharibə əllilərinin sosial durumunu yaxşılaşdırmaq üçün hökumətə hansı təkliflər verərdiniz? Biz paket təkliflər çox hazırlayıb vermişik Nazirlər Kabinetinə. Amma hələ ki oradan bizə heç bir cavab verilməyib, heç bir dəfə də cavab verilməyib. Müharibə əllilərinin vəziyyətini yaxşılaşdırmaq üçün çox təkliflər vermişik. Biri elə odur ki, müharibə əllilərinin içində, əlbəttə ki bu müharibə əsl əllilərin günahı deyil, müharibə əllilərinin içində təxminən bir 3000-ə yaxın saxta əllilər var. Saxta müharibə əlliləri. Yəni bu əlilliyi də onlara dövlətin o orqanları ki var, əlilliyi ilə məşğuldurlar. Bu saxta əlilliyi də onlar veriblər. Heç bir müharibədə olmayan, heç vaxt heç bir yara almayan insanlar var Azərbaycanda ki, bugün minlərlə o cür insanlar var ki, Qarabağ əlilləridir. Məncə elə onların heç olmasa əlindən o təqaüdlər alınıb bu bürsülərə verilsə, amma ona da mən inanmıram ki, onların əlindən alınan təqaüd heç bunlara yenə də verilməyəcək. Ümumiyyətlə, mən bir də deyirəm, müharibə əllilərinin vəziyyəti Respublikada ürək açan deyil, pisdir. Çox sağ olun müsahibəyə görə, təşəkkür edirəm. Siz də sağ olun.